acı qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Deyirlər ki, torpaq ilə su qarışanda palçıq, qan ilə qarışanda vətən olur. Bizim üçün vətən ürəklərdə başlanır, şəhidlikdə bitir. Vətən üçün yaşayıb, şəhadəti seçən şəhidlər torpaqda deyil, ürəklərdə dəfn olunur. Şəhidlərin qanıyla yoğrulubdur torpağımız, qəlbimizə dalğalanacaq o üç rəngli bayrağımız. Biz şəhid qanıyla zəfər toxuduq, hər ilməsi billur bədi zincir. Biz şəhid qanıyla vətən qazandıq, qayası incidir, zərrəsi incir. Şəhidlik vətən, torpaq uğrunda, canından keçmək özü bu yolda, qurban vermək ömür payına, gələcək nəsillərə xoşbəxtliyini bağışlamaqdır. Şəhidlik bir qəhrəmanın ölümü deyil, uca Allahın dərgahında ölümün qəhrəmanıdır. Bir millətin üzərində yaşadığı torpaq parçasına vətən deyilir. Xeyr, vətən sadəcə torpaq parçası deyil, millətin namusu, qüruru, ana bucağıdır. Vətən bir xalqın onun şəhidlərinin, qazilərinin müqəddəs torpağı, qanımızın axdığı yerdir. Vətən sözü gələndə, gözü heç nəyi görməyən, geridə qoyacağı insanları düşünmədən, vətən deyə ölümə bucağına atılan, haqqı ödənilməyən insanlara şəhid deyilir. Bizə zəfər sevinci yaşadan, vətənin adını tarixə yazan, yeni tarix yazanlardır şəhidlər. An yerimiz, inan yerimiz, sevincimiz, kədərimiz, qürurumuz, qəhərimiz, azadlığın səmasında dalğalanan o üç rəngli bayrağımız, şəhidlərin al qanıyla lalələr bitirən torpağımızdır şəhidlər. Ən uca məqama onlar çatacaq. Ən uca məqama onlar çatacaq. Başqa bir aləmdə həyat tapacaq. Behiştin bağında rahat yatacaq. Düşməndən qisasını alan şəhidlər, əbədi yaddaşda qalan şəhidlər. Anamın ağlayan gözü əriyir, qəlbimiz yandıqca közü əriyir, ətrafı nur saçır, özü əriyir, xalqımın yolunda yanan şəhidlər, əbədi yaddaşda qalan şəhidlər. Danışın vətənin qəhrəmanından, döyüşlər başlamaq həmin anından, vətənin uğrunda keçib canından, torpağı almayıb asan şəhidlər, əbədi yaddaşda qalan şəhidlər. Hər bir qəhrəman bitib tükənməz bir xəzinədir. Bu eldə, bu abada dünyaya göz açan igidimiz Aslan İsmailov kimi qəhrəmanlığı adında əks etdirən şəhidimiz. Bu adı sənə verən valideynləri haradan bilirdi ki, sən şücaəti ilə yaddaşlarda həkk olub, bütün elin, ovanın, bütün Azərbaycana və bizim bu körpə qəlbimizdə əbədi yuva quracaqsan. Sən bizim qəhrəmanımızsan, Aslan İsmailov. Dastan deyib, dastan olan igidim. Döyüşlərdə aslan olan igidim. Şəhidlikdə zirvə tutan igidim. Yerin cənnət, ruhun olsun laləzar. Sənin qəlbimizdə başqa yerin var. Bir şəhid tanıyıram, bir tarix yazdı o da. Özü vətən boydadır, ürəyi dünya boyda. Bir şəhid tanıyıram, yurda yayılıb nuru. El obanın fəxridir, qardaşının qüruru. Bir şəhid tanıyıram. Bir şəhid tanıyıram, o igidlərdən biri, qardaşının qüruru, atasının xoş sözü, anasının and yeri. Aslan hələ uşaqlıqdan vətənə torpağa bağlı övlad olur. Onun tutduğu yol müqəddəs bir yoldur. Bilirik ki, vətəni qorumaq, vətənə xidmət etmək fikri hər kəsdən, hətta öz sevdiklərindən də alidir, ucadır. Aslan da bilirdi ki, bu yolun sonunda ölmək də var, geri dönmür. Bəli, bu gün bir milyon mənim təhsil aldığım məktəbin məzunu, Cəmşid Naxçıvanski adına, hərbi liseyin, Heydər Əliyev adına, hərbi akademiyanın məzunu, Azərbaycanın xüsusi təyinatlı qüvvələrində kəşfiyyat komandiri kimi fəaliyyət göstərən, 2020-ci il Vətən müharibəsində iştirak edən, Kəlbəcər, Füzuli, Cəbrayıl, Hadrut, Xocavənd istiqamətində gedən döyüşlərdə vuruşan 9 oktyabr 2020-ci ildə Hadrut rayonu Daşkəsən kəndi istiqamətində gedən döyüşdə qəhrəmancasına şəhid olan Leytenant İsmailov Aslan Əvəzoğlu'nun doğum günüdür. Qanın axan torpaqlarda gül asır, doğum günün mübarəkdir şəhidim. İz qoyduğun dağ dərələr dil asır, doğum günün mübarəkdir şəhidim. Azadlığın haykırtısı gür sesi, əldə bayraq, dildə vətən şənləsi. Yaradanın ən sevimli bəndəsi,
Doğum günün mübarektir şehidim. El obandan yenilmez bir cüz aldın. Yağları gənim oldun öz aldın. Şehadetle zirveye öz aldın. Doğum günün mübarektir şehidim. Elə baxma şəkildən, dayanır zaman şəhid, təbəssümü yandıran, baxışın donan şəhid. Elə baxma şəkildən, elə baxma şəkildən, gülüşü itən şəhid, atası bayraq şəhid, anası vətən şəhid. Sən qələbə sevinci, həm də göz yaşı oldun, zəfər şəhidlərinin, əziz qardaşı oldun. Bu şəkili götürüb yadigar saxlayacağam. Elə baxma, nə olar, bu saat ağlayacaq. Şəhidlər ölmür ki, qəlbdə yaşayır. Ruhuna hörmətlə olunur sükut. Ey şəhid anası, ağlama nə olar? Sil göz yaşlarını, başını dik tut. Sən elə qəhrəman böyütmüsən ki, millətin fəxr edir oğlunla ana. Vətən üçün canından keçən icidlər torpağı bəxş edib Azərbaycana. Gürurla cəmiyyət içində dayan. Ey şəhid anası, ağlama nə olar? Boş yerə deyilmir bu kəlmələr ki, qəhrəman analar qəhrəman doğar. Salam oğlum, vətənə arxa duran qəhrəman, Qarabağda düşmənə qan utduran qəhrəman. Sən bu xalqın əbədi xatirində qalmısan, Şuşanın göylərində cənnətə yol salmısan, salmasan ürəklərə sonsuz məhəbbət şəhid. Bu yalançı dünyada mütləq həqiqət şəhid. Hələ bil ki, babəksən yağı döyüşlərində, Qarabağ savaşında, Şuşa döyüşlərində. Canla zarafat olmaz, cəsarətin bəllidir. İndi sənin atsanın, anana təsəllidir. Təsəllidir atana, təbəssümlü şəkillər. İndi səni tanıyacaq, gələn bütün nəsillər. Sən şəhidsən, şəhidlik əbədilik deməkdir. Vətənə sarılmaqda bir məhəbbət deməkdir. Mən də şəhid olardım, o məndən başlayardı. Sənə Tanrı deyərdim, Tanrı bağışlasaydı. Salam deyərsən oğlum, şəhid qəhrəmanlara, qayalara dırmanıb, Şuşanı alanlara. Səni şanlı edən budur, şanlı şəhid. Səsin sədan Xocalının sədasıdır. Anaların, bacıların, körpələrin, ataların namus qeyrət qisasıdır. Bu torpağa diz sökürəm, öpürəm mən. Poladımın son cümləsini deyən yerdən. Baş əymərəm bu torpağa, hədər yerdən. Mən öpürəm bu torpağa, mən öpürəm ayaqların dəyən yerdən. Mənə oğul bil vətən, səni anam bilirəm. Mənə oğul bil vətən, səni atam bilirəm. Bir qarış torpaq üçün, qarış ölürəm. Ölürəm ki desinlər, oğul üzün ağ olsun. Ölürəm ki desinlər, tək vətən sağ olsun. Bəli, tək vətən sağ olsun deyə bu gün torpaq altında yatan neçə igidlərimiz, şəhidlərimiz var. Vətən sağ olsun deyib, vətəni əbədi yaşar edib, öz canlarını fəda edən şəhidlərimiz var. Unudulmaz, haqqı ödənilməz şəhidlərimiz. Allah sizə rəhmət etsin. Son döyüşə gedirəm, yolum biraz uzaqdır. Dönə bilməm məktəba, hər yan tələ tuzaqdır. Göz yaşlarını sevmirəm, ağlamağın əzabdır. Dönə bilməsəm geri, anam məni bağışla. Oxu göz yaşlarıyla son yazdığım sətrimi, saxla məktublarımı da, hörmətimi, xətrimi. Dolan hər gün boynuna, anamdan al ətrimi. Barış mənsizliyi ilə yarım məni bağışla. Söz vermişdim dönəcəm, burada sözlər söz olmur. Burada sözlər söz olmur, arzular yarım qalır. Çox gecikir, tez olmur. Vətən andından başqa qalan adlar düz olmur. Ay ömrümün sərvəti, atam məni bağışla. Budur önümdə məzar, bir də qara baş daşı. Məndə quru səssizlik, səndə kədər göz yaşı. Düşün xatirələrini, dilə gələn hər yaşı. Bugün iyunun biri, yaşım məni bağışla. Bir də eşitmə, kimsə şəhiddir. Analar başına döyməsin Allah. Gülürlə dolanan mərd ataların, kədər qamətini əyməsin Allah. Gəlməsin ağıllar şirin dillərə, düşməsin vaxtsız aqqara tellərə. Həvəslə bəslənən təzə güllərə, qəfil xəzan yeri dəyməsin Allah.
Agibləri bəlli haqq yeyənlərin, qan qusub doldular zərləyənlərin, özləri yetim tək böyüyənlərin, qoy övladları yetim böyüməsin Allah, bir də müharibə olmasın Allah. Aslan qoymuşdular sənin adını, aslan tək məğrur böyüdün. Bu vətən eşqini salıb qəlbinə, onlar yurdu ilə daim öyündün. Azadlığın al rəmzi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Başım üstə məğrur dalğalanan, bayrağına canım qurban Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban Azərbaycan. Torpağına canım qurban.